Salam. Bugün mən sizə öz rəfiqəmlə tanış eləyəcəm. Onun adı Gülnardır. İri qara gözləri, qara saçları, ağ appaq bənizi var. Əslində qara gözlər çoxlarında var. Amma mənim rəfiqəm o gözləri ilə bütün gözəllikləri görməyi bacarır. Nəinki görür, hətta onu insanlara hədiyyə də eləyir. Gülnarın Instagram hesabında günəşin doğduğu yer mənasını verən Farinşeh adlı səhvəsi var. Farinşeh sanki onun müəllif brendidir. Gülnar öz gözəl əl işlərini bax bu masanın arxasında hazırlayır. Qarışıq görünsə də burada hər detal öz yerində. Mənim ümumiyyətlə məktəb illərindən deməli əl işləri hazırlamağa həvəsim var idi. Bildiyimiz kimi ad günlərdə, özəl günlərdə hədiyyələr aldıqda bitkilər tez solur. Lakin onları torpaqda əkdikdə həm hədiyyə kimi gözəl görünür, həm də daha uzun ömürlü olur. İlk terrariumlar 19-cu əsrdə Nathaniel Ward tərəfindən İngiltərədə yaranıb. O sonradan görüb ki, xüsusi bitkiləri şüşə qabların içərisinə yerləşdirərək xoş görünüş yaratmaq olar. İndi terrariumlar çox dəbdədir. Müxtəlif məkanların dekorasiyasında məhz bu aksesuardan istifadə olunur. Yəni ki, bu həm yaradıcılıqla məşğul olmaq, həm də gəlir əldə etmək imkanı verir. Terrariumlar dekor olmaqla yanaşı, həmçinin xeyirli tərəfləri ilə də seçilir. Maraqlıdır ki, Gülnar uzun ömürlü bitkilərə daha çox üstünlük verir. Bir də onu qeyd edeyim ki, deməli, burada istifadə elədiyim bitkilər əsasən istiyə davamlı bitkilər olduğu üçün uzun ömürlüdür. Onları yay aylarında həftədə bir dəfə, qış aylarında isə 15 gündən bir sulamaq lazımdır. Əlbəttə ki, bu iş incə zövq tələb edir. Hətta çəmənlərdə də rəngi bir-birinə uyuşmayan çiçəklərə rast gəlməzsən. Amma hələ zövqlə də bitmir, terrarium xüsusi zəhmət tələb edən bir işdir. Günlər təklif olunmuş konsepti ərsəyə gətirmək üçün bir çox materiallardan, o cümlədən xaricdən gətirilmiş aksesuarlardan istifadə edir. Bəlkə də hazır materialı hardansa ala bilərsən, amma bitkinin kinazını özün çəkməlisən. İndi isə mən hazırlama prosesi haqqında danışmaq istəyirəm. Əvvəlcə onu qeyd edeyim ki, bitkiləri əkmişəm artıq və bu torpağın altında kömür, həmçinin çınqıl daşı var. Bunlar ona görə gərəklidir ki, bitkiyə su verdikdə su torpağa daxil olur və orada buxarlanma prosesi gedir və sonra həmin buxar bu qabın içərisindən çıxır. Ona görə də o, bitkinin daha nəmli qalmasına şərait yaradır və nəticə itibarilə bitkilər daha uzun ömürlü olur. Bəs görürsən, günlərə daha çox kimlər müraciət edir? Ümumiyyətlə, onu qeyd edeyim ki, bitkiləri qadınlar daha çox sevdiyindən əsasən sifarişlər, yəni ad günlərində, 8 mart Beynəlxalq Qadınlar Bayramında daha çox gəlir və hər bir insanın istəyinə, zövqünə uyğun hazırlayır. Bahar gəlir, təbiət canlanır. Əminəm ki, açılan hər yeni çiçək, bitki Gülnara yeni ideyalar gətirəcək. İnsan gərək öz fəaliyyəti ilə dünyanı gözəlləşdirməyi bacarsın. Biz də MAQ olaraq Gülnara bu işində uğurlar arzulayır, Farinşeh adı altında fəaliyyətini daha da genişləndirməsini gözləyirik.